Trump ve Harris seçki gününden önceki son təşviqat kampaniyalarını aparır. ABŞ prezidentine namizədlər Kamala Harris ve Donald Trump'ın siyasi yolu. Moldova'nın qərb yönlü prezidenti Rusiyanın müdaxiləsiyle bağlı iddialar fonunda ikinci turda qalib geldi. İndi isə daha ətraflı. Noyabrın 5-də Birləşmiş Ştatlarda seçicilər növbəti prezidenti seçmək üçün məntəqələrə üz tutacaq. Rəy sorğuları göstərir ki, hər iki namizəd Kamala Harris və Donald Trump'ın dəstəyi bir-birinə çox yaxındır. Kamala Harris təşviqat kampaniyasının son günlərini kritik ştat Michigan'da keçirdi. Orada o, Detroit'da bir toyuq və vafli restoranında seçicilərlə görüşdü. Daha sonra isə yerli bir kilisədə çıxış edərək Demokratlar Partiyasından seçicilərə, Respublikaçılar Partiyasından seçicilərin qoşulduğunu dedi. Mən nifrət və parçalanma səhifəsini çevirmək və irəliyə doğru yeni bir yol çəkmək əzmində olan bir xalq görürəm. Mən səyahət edərkən qırmızı ştatlardan tutmuş mavi ştatlara qədər tarixin tağını ədalətə doğru əyməyə hazır olan Amerikalıları görürəm. Donald Trump isə kritik ştat olan Şimali Karolinada təşviqat kampaniyası apardı. Orada o tərəfdarlarına seçki günündə qalib gələcəyindən əmin olduğunu dedi. Çünki bizim böyük gözəl üstünlüyümüz var. Mike, bizim etməli olduğumuz yeganə şey çərşənbə günü səs verməkdir. Səs vermək. Trump tərəfdarlarına dedi ki, onların rəqibləri artıq bu seçkini uğurlamağa çalışırlar. Onlar seçicidə saxtakarlıq edir və onları tənqid edəndə onlar səni həbsə atmağa çalışır. Düşünün, bu mənim gördüyüm ən inanılmaz şeydir. Amma bu mənim xoşuma gəlir. Bilirsiniz niyə? Çünki biz bir şeyi sübut etdik. Biz bir şeyi göstərdik. Və biz bunu düzəldəcəyik və biz bu seçkidə qalib gələcəyik. Həmin seçki görüşündə Trump bir daha siyasi aparentlərinə, bu dəfə mediyaya qarşı zorakılığa ilham vurdu. Harris deyir ki, seçki təkcə partiya siyasəti və onun sözləri ilə desək, parçalanmaları dərinləşdirmək, nifrət toxumu səpmək və xaos yaratmaq istəyənlərdən ibarət deyil. Mən mənimlə razılaşmayan insanlara qulaq asmağa söz verirəm. Çünki mən mənimlə razılaşmayan insanların mənim düşmənim olduğunu düşünmürəm. Əslində mən onlara masada söz verəcəm. Çünki güclü liderlər bunu edir. Bu seçkidə indiyə qədər artıq 75 milyondan çox insan səs verib. Bu da 4 il öncə səs verənlərin demək olar ki, yarısıdır. İctimai rəy sorğuları seçkinin çox rəqabətli keçdiyini göstərir. Məsələn, New York Times Siena College-nin ən son apardığı rəy sorğusuna görə seçkilər arasında həm Trump, həm də Harris-ə dəstək 48%-dir. Birləşmiş Ştatların ən liberal ərazisindən çıxan demokratların prezidentliyə namizədi Kamala Harris sərt prokurordan gələcəyə fokuslanmış islahatçıya necə çevrildi? Ətraflı növbəti reportajımızda. My mother was a brilliant, 5-foot-tall, brown woman with an accent. 1964-cü ildə doğulan Kamala Harris'in hekayəsi San Francisco ərazisinin progresiv və qarışıq məhəllələrində başlayır. Onun imigrant valideynləri Hindistandan Şəmala Gopalan və Yamaykadan Donald Harris Kaliforniyanın Berkeley şəhərində tanış olurlar. Hər ikisi Berkeley Universitetində təhsil almağa gələn istedadlı tələbələr idi. 1960-cı illərin Berkeley'si vətəndaş haqları və sülh aktivizminin mərkəzi idi. Harris deyir ki, onun ən ilk xatirələri uşaq arabası ilə nümayişlərdə iştirak etməsidir. 1970-ci ildə Harrislərin nikahı sona çatdı. Şəmala Gopalan iki qızı ilə Berkeley'də mənzil kiraya götürür. Onlar uşaq bağçası üzərində sadə iki otaqlı bir hamam otağı olan mənzildə yaşayıblar. Uşaqlıq dostu Carol Porter Harris'i ilk dəfə məktəb avtobusunda görüb. Biz dövlət məktəblərinin segregasiyadan sonraki ikinci il şagirdləri idik. Harris qara kolleci sayılan Howard Universitetinə, daha sonra isə hüquq məktəbinə gedir. Kaliforniyada rekord sayda qara kişilərin məhbus olduğu vaxt o prokuror kimi işə başladı.
Bu tez-tez Afrikalı-Amerikalı icma arasında mənfi qiymətləndirən bir vəzifədir. O, ora daxil olub və bəzi şeyləri dəyişdirmək istəyirdi ki, insanlar sistemli və struktural işçilik zəminində həbs olunmasınlar. 2002-ci ildə o, San Francisco şəhərinin prokuroru seçkilərinə qatıldı. Orada heç vaxt qadın prokuror olmamışdı. O yarışa çox geridə başladı, amma onda xüsusi nəsə var idi. Haris rəqabəti seçkilərdə qalib gələrək zorakı cinayətkarlara qarşı cəzaların artırılması. İlk dəfə və qeyri-zorakı cinayətlərlə həbs olunanları özünün Back on Track rehabilitasiya proqramına cəlb edilməsi üzərində çalışdı. 2010-cu ildə Kaliforniyanın baş prokuroru seçildikdən sonra o, yanılıcı kredit təcrübələrinə görə ABŞ banklarının 20 milyard ödəməsinə nail olur. Haris o cümlədən sərhəddən keçirilən narkotik və insan alveri halları ilə mübarizə aparıb, nikah bərabərliyini təşviq edib. 2016-cı ildə Haris ABŞ senatına seçilir. Orada qısa zamanda immigrasiya problemləri, səhiyyə, ədli islahatlarının güclü səslərindən birinə çevrilir. Dinləmələr zamanı kəskin sualları, güclü liderləri hesabatı tutmaq bacarığına görə Haris ölkə səviyyəsində tanınan figura çevrildi. Lakin 2020-ci il prezidentlik yarışında Haris kampaniyası əməkdaşlar arasında xaos fonunda istiqamət tapmaqda çətinlik çəkdi. İşçilərin sürətlə dəyişməsi istedadlı insanları ətrafında saxlama bacarığının olmaması ilə bağlı xəbərlər oldu. Biden nominasiyanı qazandı və Harisə vitse prezidentlik təklif etdi. Qələbədən sonra Haris bu vəzifəyə seçilən ilk qadın və ilk qeyri-ağ şəxs oldu. ABŞ-ın cənub sərhədlərini keçməyə cəhd edən miqrantların sayı artdığı zaman vitse prezident Haris region liderləri ilə qeyri-sabitlik və yoxsulluq məsələlərini qaldırdı. O tezliklə siyasi hədəfə çevrildi. O cənub sərhədlərinin təhlükəsizliyinə məsul bir şəxs olmalı idi və mən heç bilmirəm o orada olub ya yox. Haris dünya səhnəsində dəstəyi vurğulayan və gərginliyi azaldan emisar kimi rahatlıqla daha da formalaşdı. Maniyələri və gözləntiləri aşan bir kariyeraya sahib Haris, Biden'ın seçki yarışına çəkilməsindən sonra demokratların prezidentliyə namizədi oldu. ABŞ-ın sabiq prezidenti Donald Trump bu il 2024-cü ildə keçiriləcək prezident seçkilərində respublikaçıların əsas namizədidir. Donald Trump son 9 il ərzində establishmentə əhəmiyyət verməyərək Respublikaçılar Partiyasını yenidən şəkilləndirib. Onun keçdiyi yola bir yerdə nəzər salıq. Fox News'un ekspertlər qrupu ehtimal edir ki, keçmiş vitse prezident Joe Biden Birləşmiş Ştatların prezidenti seçilib. Bu son olmalı idi. Lakin ABŞ-ın 45-ci prezidenti Donald Trump məğlubiyyətini etiraf etməyə hazır deyildi. Əgər qanuni səsləri hesablasanız, mən asanlıqla qalib gələrəm. Qanunsuz səsləri hesablasanız, onlar seçkini bizim əlimizdən almağa cəhd edə bilərlər. Trump tərəfdarlarına 2021-ci il yanvarın 6-sında Konqresin bu nəticələri təsdiq etməsinə mane olmağa çağırdı. Biz var gücümüzlə mübarizə aparırıq. Əgər var gücümüzlə mübarizə aparmasaq, sizin daha ölkəniz olmayacaq. Bunun nəticəsi Amerikada əvvəllər təsəvvür edilməyən və onun ikinci impeachmentinə gətirib çıxaran bir mənzərə oldu. Trumpın yox cavabını qəbul etməkdən imtina etməsi həmişə qaydalara laqeyd yanaşan bir insan üçün xas idi. Məncə siz öz intuisiyanıza inanılmaz dərəcədə arxayın olan bir insan görürsüz. Russ Butler və Susan Craig New York Times-ın araşdırmaçı jurnalistləri və Trump'ın özünü milyarderə necə çevirdiyi haqda Lucky Loser kitabının həm müəllifləridir. O, 80-ci illərin əvvəllərindən demək olar ki, hər hansı bir sahədə ekspert olan insanlara etibar etmir. O, hər şeyin onun istədiyi kimi həyata keçirildiyinə əmin olmaq üçün həmişə onların qərarlarını rədd edəcək. Trumpın binalarının üzərində böyük qızıl hərflərlə onun adı yazılırdı. Bu, onun ambisiyası və özünü reklam etməsinin cəsarətli təzahürü idi. O, 200 milyon dollar sərvət olduğunu deyirdi. Onun New York Times-a verdiyi müsahibə var idi. 10 il sonra 60 dəqiqə proqramında danışanda bu rəqəm 1 milyard dollara yüksəldi. Trump diqqəti cəlb etməyi və vasitəçi kimi özü üçün brend yaratmağı bacarıb. O, adını lisenziyalaşdırmaqla milyonlar qazanıb. Lakin uğurun arxasında problemlər var idi. Onun şirkətlərə 6 dəfə müflis olduqlarını elan etdi. Onun kazinolara pul itirərək bağlandı. Trump The Apprentice televiziya şousu ilə geri qayıtdı və bu, onun ən böyük rolu üçün yol açdı. Ladies and gentlemen, I am officially running. Xanımlar və cənablar, mən rəsmən Birləşmiş Ştatların prezidentliyə namizədliyimi irəli sürürəm və biz ölkəmizi yenidən möhtəşəm edəcəyik. Trump barışmaz, mübahisəli, qütbləşdirici və millətçi namizəd idi.
Meksika öz adamlarını göndərəndə ən yaxşılarını göndərmirlər. Narkotik gətirirlər, cinayət gətirirlər, təcavüzkardırlar və məncə bəziləri yaxşı insanlardır. Prezident kimi Trump Ali Məhkəməyə federal abort hüquqlarının ləğvinə kömək edən 3 hakimi təyin etdi. ABŞ-da ölənlərin sayı 150 mini keçib. 2020-ci ilin əvvəlində COVID-19 pandemiyası Trump üçün sınaq oldu. O, həyat qurtaran vaksinlərin inkişafını sürətləndirdi. Lakin o, həmçinin göründüyü kimi alimlərə virusu öldürmək üçün ağardıcı vurulmasını öyrənməyi təklif etdi. 9 milyondan çox Amerikanın yoluxması və ölənlərin sayının 230 mini keçməsi ilə seçicilər noyabr ayında Joe Biden'ın növbəti prezident seçdilər. Səlahiyyət müddəti başa çatdıqdan sonra Trump çoxsaylı cinayət ittihamları ilə üzləşdi və cinayətdə mühakimə olunan ilk keçmiş prezident oldu. Bununla belə, o heç vaxt indiki qədər populyar olmayıb. Bu il iki suiqəst cəhdindən sağ çıxması onunla tərəfdarlar arasında bağları daha da gücləndirib. Tanrının Trump üçün bir planı var. O, şübhəsiz bir məqsəd və səbəbli xilas oldu. Və mən ümid edirəm ki, o 47-ci prezident olacaq. Donald Trump'un gəlişindən sonra Amerika siyasəti bir daha əvvəlki kimi olmayıb. Bir zamanlar geri dönüş sənətinin həm müəllifi olan adam, indi Amerika tarixində ən böyük qayıdışlardan birinin memarı ola bilər. ABŞ prezidenti Joe Biden bazar ertəsi Moldova prezidenti Maya Sandu ikinci turda qalib gəlməsi münasibəti ilə təbrik edib və Rusiyanın seçkilərə xələl gətirmək cəhdlərinin iflasa uğradığını bildirib. Moldova prezidenti Maya Sandu bazar günü seçkilərdə Rusiya yönlü rəqibi Aleksandr Stoyangola üzərində qələbə qazanaraq ikinci müddətə prezident olub. Moldova Avropa İttifaqına namizəd ölkə statusundadır. Nəticələr səslərin demək olar ki, 100%-in hesablanması ilə Moldovanın Mərkəzi Seçki Komissiyası tərəfindən elan edilib. Sandu səslərin 55%-dən çoxunu, Stoyangola isə 45%-ni qazanıb. Sandunun qələbəsi Moldovanın Avropa pərəst seçkilərinə təkan verir. Avropa yönlü islahatçı Sandu ilə Sosialist Partiyasının dəstəklədiyi keçmiş prokuror Stoyangola arasında yarış beynəlxalq ictimaiyyətin diqqətini cəlb edib. Ukrayna və Rumuniya arasında yerləşən kiçik postsovet ölkəsi olan Moldova uzun müddətdir Moskva ilə Qərb arasında rəqabət nöqtəsinə çevrilib. Sandu kampaniyası islahatları korrupsiya ilə mübarizənin və Avropa İttifaqına üzvünəyə doğru aydın yolu vurguladığı bir vaxt Stoyangola Rusiya ilə daha sıx əlaqələri təşviq edirdi. Sandu kampaniyası islahatları korrupsiya ilə mübarizəni və Avropa İttifaqına üzvlüyünə doğru aydın yolu vurguladığı bir vaxt Stoyangola Rusiya ilə daha sıx əlaqələri təşviq edirdi. Moldovalı və beynəlxalq analitiklər Rusiyanın seçkilərin müdaxiləsi ilə bağlı narahatlıqlarını dilə gətiriblər. Moldovanın Watchdog MD analitik mərkəzinin sədri Valeru Paşa Rusiyanın müdaxiləsinin miqyasının olduqca böyük olduğunu bildirib. O həmçinin bildirib ki, bu seçki təkcə Moldova üçün deyil, bütün demokratik ölkələr üçün unikal bir məşqidir. Amerikanın səsinə danışan Valeru Paşa hesab edir ki, Moskva Stoyangolonun kampaniyasının və səylərini dəstəkləmək üçün 150 milyon dollardan çox vəsait xərcləyib. Bu da Avropanın ən kasıb ölkələrindən biri olan Moldova üçün böyük məbləğdir. Onun sözlərinə görə Rusiyanın əsas məqsədi Moldovanı öz orbitində saxlamaqdır. Sandunun baş milli təhlükəsizlik müşaviri Stanislav Sekrereru seçki günü sosial mediada yazaraq bildirib ki, Rusiya nəticələri təhrif etmək məqsədi ilə kütləvi müdaxilə həyata keçirib. Moldova hakimiyyəti buna cavab olaraq seçki təhlükəsizliyini gücləndirib. Vətəndaşlar isə kampaniya boyu geniş yayılmış dezinformasiya və onlayn təbliğatların artdığını bildirib. Rusiya tərəfi seçkiyə müdaxiləsi ilə bağlı iddiaları rədd edir. Bugün dünyaya baxışda isə çatıracaqlarımız bu qədər. Proqramlarımızı amerikansesi.org web saytımızdan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikan Səsi azad mətbuata çıxışı məhdud olan auditoriya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizə Amerikan Səsi yazıb izləyə bilərsiniz. Bundan əlavə bizi Telegram kanalında da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələri ilə yanaşı Telegram kanalında da aktiv şəkildə yayımlanır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikan Səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.